Görkəmli alim, dövlət mükafatı laureatı, əməkdar elm xadimi, şöhrət və şərəf ordenli Neft Kimya Prosesləri İnstitutunun Sintetik Yağların Sinttez və Texnologiyaları Laboratoriyasının rəhbəri, Akademik Məhərrəm Məmmədyarov 2-ci Fəhrəxiyabanda dəfn edilib. Veda mərasimində Azərbaycan Milli Elmlər Akademiyası rəyəsət heyətinin üzvləri, çalışdığı Neft Kimya Prosesləri İnstitutunun kollektivi, Akademiyanın bir sıra elmi müəssisə və təşkilatlarının rəhbərləri, elmi-ictimaiyyətin nümayəndələri, eləcə də mərhum alim min ailə üzvləri iştirak ediblər. Alimin məzarının önünə Xarici İşlər Nazirliyinin rəhbərliyi və Azərbaycan Milli Elmlər Akademiyası rəyəsət heyəti və Neft Kimya Prosesləri İnstitutu adından əkililər düzülüb.